Çok hörmətli izləyicilərim, sizə bir dana villa təqdim edəcəm bu günlərim. Sadəcə baxın bu villaya, fikirləşmədən bunu alın. Villa fıskırın, öz üçün daha nələr ribiyəsi. Sizin kimi izləyicimdir, sahibi. Təsəvvür edin ki, bu villanı alıb öz ideyası ilə torpağı şunluyub. 10 sotun içində bir dənə içində villa, basen, yay mətbəxi öz zövqünə görə çox kaprizanamdır. Yəni bəlkə deyə, ustalar deyə bu qutarında uraza partladılarmış canlı ustalarda yəni ki o qədər yəni tələbkar adam olub öz işinə görə 3 yaşı var bu villanın. Hamısını sizə videonun gedişatında iz göstərəcəm. Yavaş yavaş baxın. Başlayaq biz haradan? Ön hissəsinə qabağda çıxarıq. Birinci bu basen qırağında olan yay mətbəxi, hovuzu, villanın qabağında verandası. Onları mən sizə göstərdim. Sonra villanın içinə girək. Burada yazmış olaraq budur. Kino teatr, axşam, bir dənə Fatma Gülüsünə, oyunun serialdan. Burada samovar, stol, televizor, burada yerlənəcəklər. Bu vapşı bilirsin nədir? Yuxudur da, yəni bir dəfə yatmışam, rəsmən yatdım Allah hamd olsun. Zorba ayətləri yiyəcək, qardaş dur, təqdimata gəlmişsə yatmağa yox. Aparır da adamı, yəni elə bir şey aparır adamı yuxuya. Filtrli baseyindir, bütün bu avadanlıqlar da buradadır. Hər şey bunun içindədir. Keçək qabağına yavaş yavaş. Limonlu yolkasından gülünə palmasına kimi dəyərli izləyicilər. Özü üçün eləyib də, yəni burada təkrarçıda məqsədim bir sinədir. Əməlli başlı pul qəcəyib bağa. Üçüncü sezonu da bu il. 2018-ci 18-də qutarım təmiri. İndi bu il uca hər şey qoyu satır, içində hər şey qalır bağın. Baxın qabağına. Böyle bir verandası da var. Buradan çıxdım. Piyada baş mahallatında bir başa suya. 10 sot böyük bir ərazidir. Yaxşı yığıblar bağı. Keçək villanın içinə. Villanın içində sizə görsənir tam. Keçin, hoş gəlmişsiniz. Öz evimiz kimi rahat baxın. Özəlliklərə keçək. Dizayna, proyektə baxın. Giriş səsində olan mətbəxə baxın. Elektronika, hamısı boş firmasının mərmər, şıqlarla yandıraq. Hamısı yandıraq, əziz qardaşım. Dəyərli izləyicilər, baxın mətbəxə budur. Mətbəxdən sonra gəlir zal. O zalın ışığı yandırım, sizə bir dənə göstərim. Gözəlliyə baxın. Çox gözəldir, elə deyil. Sahibi və sahibəsi zövqli insanlardır, zövqli izləyicilərdir, yanadırlardır ev içində. Bu əşyalı hamısı, yəni nə görürsünüzsə, şəxsi şəkillərdən başqa hamısını bağın içində qoyurlar, satırlar yəni. Alan adamı hər şey qalacaq. Buradan da evin qabağına çıxışı var, yəni vagon kimi. Onu göstərəcəm axırda. Yataq otaqlarını göstərdim. Burada deməli, birinci mərtəbədə zal, mətbə, yataq otağı, bir də ümumi hamam, tualet. Rəzətxanalara da baxın, hamısı cevizin keyfiyyətli rəzətxanalarıdır. Baxın bura. Hamamla tualet, üzr istəyirəm, ayrı-ayrıdır. Burası da yataq otağıdır. Birinci mərtəbədir. Əşyalar burada da qalacaq. Pəncərəsi, adi mərmər, dekor işləmələr. Təmir olduqca əladır. Qapı çox ağır bir qapıdır, dəyərli izləyicilərim.
Yere vurulan materialda bağ evləri üçün olan, xüsusi parket üçün kasino olan bərk materiallardandır. Amma zala vurulan isə parketdir. Yəni hər şey düşünülüb də ayrı-ayrılıqda, ayrı-ayrı qiymətdə, ayrı-ayrı istehsallardır yəni. Qalxaq ikinci mərtəbəyə. Mərtəbənin pilləkanımız mərmərdəndir, dəmir pilləkanımız var. Divarımız sulu aboydur, dekor aboydur. Deməli ikinci mərtəbədə yataq otağımız 3 dənə. 1, 2, 4 dənə yataq otağımız var. 1 dənə yataq otağı aşağıdır. Deməli 5 yataq otağı bu villada var. Böyük yataq otağına keçək. Möhtəşəm bir yataq otağıdır. Dəyərli izləyicilərim, amma ərəblərin yataq otağı olmuşdur belə tünlə zadla. Yer parke, qapılar, aboyların rəngi, içində də böyük bir hamam. Hamamda spoldur. Balkona çıxışı da var. Elə mən xırdalıqlara keçmək istəmirəm, amma bir kəlmə deyim ki, evə qoyulan pul istər təmirinə, istər əşyalara, istər yaranmasına, yəni qoyulan pul satılan puldan çoxdur. 600 mindən çox mebelsiz evə pul xərcləyib əmələ gətirib. Amma bu gündən satır 470 bin manata. Əşyalar üçün qalmaq şərti ilə. Vəziyyət hələdir. Balkona çıxış burada da var. Mənzərəsi belə bir. Novxanı görsənir. Yer mərmərdir. Villa ümumilikdə qabançıq daşlarla bəzənilib. Baxın, divarlarda ağlayına qabançıqın bəzənməsidir. Yol qalarızları da ki, da özümüz birisi də qiymətini bir dənəsini. Digər otaqlarına keçək. Hər otaqda kondisioner də var. Bu da bir uşaq otağıdır. Koridorda ümumi hamam otağı. Villanın sahibi xarici testlə gəlib gəldiyinə görə burada çamadanları, bu otağı belə deyək qardrob otağı edib özü üçün. Paltarları, çamadanları bura qoyub. Amma kim istəsə buranı bir uşaq üçün böyük bir otaqdır, təmirli, əla bir vəziyyətdə eləyə bilər. Növbəti otağa keçək. Bu otaqda belə. Əla. Üçüncü mərtəbədə mansaftdır sizdə, yoxsa nə bir üçüncü mərtəbə? Sadəcə? Açıqdır, prosta ki... Aha, elə belə. Elə belə. Tamam. Üçüncü mərtəbədə bir noktada. Düşək birinci mərtəbədə ön hissəni görsənə izləyicilərə. Mən çox bağlar olurum. Belə baxanda bu şəraitdən 470 bin manat yaxşıdır, dəyər. Çıxalım çölə, telefondan imkan versə tam göstərəcəm sizə. Deməli, bu villanın ön səsidir, əziz izləyicilərim. Burada nələr var? Burada apaq, gəlir. Burada imkan verir. Ay uşaq. Beyni çölə qoyur. Gəl qardaşım, gəl qardaşım. Burada meyvə ağacları var, alma. Bir dənə imkan verir, sözümü deyim, nə olar? Bir dənə çönün villaya baxın, dəyərli izləyicilər. Bu qabaq hissəsidir. Sonra beyin çönür ver bunda. Tuq olacaq hamıza əyətdə. Burada köməkçi otaqları var. Generatör,
tam ideal bir özü de görsünüz ki villadır. Ağacı, ağacı elə içində pulla ağacları hesablasanız orada 40-50 min lira ağacların qiymətidir. 470 min manata bu villa satılır. Novxanıda prezident bağlarının yanında, o Araz marketin yanında yerləşir, dəyərli izləyicilər. Fikir niyyət olsa, zəng edin mənə, görüşək, göstərim sizə. Qərar seçim sizindir. Gedirəm, görüşərik, sağ olun ki, izlədiniz. Allah hamımıza xeyir versin.